Belə, əsas başlıqları da diqqətinizə çatdırdıq. Müzakirəyə keçməmişdən öncə son bir informasiya var. İstədim onu da diqqətinizə çatdırım. Ermənistanın baş naziri Nikol Paşinyan və NATO baş katibinin Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kalamina Cənubi Qafqazdakı vəziyyəti, Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması ilə bağlı son prosesləri və sülh sazişinin imzalanması məsələsini müzakirə ediblər. Bu barədə Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb və bildirilib ki, tərəflər həmçinin Ermənistan-NATO əməkdaşlığı regional və beynəlxalq təhlükəsizliyi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi də aparıblar. Elə istərdim bu xəbərdən çıxış edərək ilkin olaraq müzakirəmizə başlayaq. Həm söhbətimiz studiyamızın qonağı Milli Məclisin üzvü Sultan Məmmədovdur. Hoş gəlmişsiniz Sultan bəy. Təşəkkür edirəm. Çox sağ olun dəvətinizə. Son olaraq səsləndirdiyim xəbər üzərindən davam edək. Ermənistanın baş naziri Nikol Paşinyanla Xavier Kalamina arasında bir görüş keçirilib, sülh danışıqları ilə bağlı bir məsələ müzakirə olunub. Yəni nəzərə alsaq ki, NATO nümayəndəsi Ermənistan nümayəndəsi ilə bu məsələni müzakirə edir. Yəni nə dərəcə təsirli ola bilər NATO-nun Azərbaycan-Ermənistan münasibətlərində? Təşəkkür edirəm. Bütün sadaladığımız bu məsələlər bugün həm Azərbaycan ictimaiyyətini maraqlandıran məsələdir, həm də bugün regionda doğrudan da sözün əsl mənasında sülhə dəstək göstərmək istəyən ölkələrin marağındadır. Əfsuslar olsun ki, Ermənistanın qeyri-müstəqil xarici siyasəti və Ermənistanın bugün bir sıra böyük ölkələrdən asılılığı bizim regionu bu böyük ölkələrin geosiyasi maraqları ətrafında həyata keçirdikləri bir mübarizə arenasına çevirmişdir. Görürsünüz ki, bugün həm Rusiyanın bugün həmin regionumuzda sülhlə bağlı aparılan işlərdə aktivliyi artır. Bugün İranın öz maraqları var. Bugün doğrudan da bizə dost olan Türkiyənin maraqları var və eyni zamanda bugün Avropanın qeyri-konstruktiv münasibəti və Amerikanın da son müddət ərzindəki qeyri-müəyyən münasibəti onu göstərir ki, bugün regionda həm sülhə dəstək göstərmək istəyən və bunu rəsmi bəyan edən ölkələr olduğu halda belə reallıqda isə öz maraqlarına xidmət edən müxtəlif xarici siyasi həyata keçirən ölkələr bugün əfsuslar olsun ki, regionda stabilliyə qarşı bir siyasi həyata keçirirlər. Bugün NATO-nun bu regionda Ermənistanla aparılan müzakirələri əlbəttə sözün əsl mənasında dərinə getdikdə görürük ki, bugün Rusiyanın regionda neytrallaşdırılmasına xidmət edən bir siyasətdir və Ermənistanın bugün çox əfsuslar olsun ki, öz müstəqil xarici siyasəti olmadığından belə bizim Azərbaycanın dəfələrlə bəyan etdiyimiz ki, tərəfli danışıqlardan qaçması bugün sülh müqaviləsinə birbaşa təhdiddir. Və düşünmürəm ki, bugün silah daşınması, bugün Ermənistanın müharibəyə, başqa bir sıra Avropa ölkələri tərəfindən müharibəyə çağırışlar, bugün Ermənistanın həm Ermənistan ictimaiyyətini, həm beynəlxalq ictimaiyyəti çaşdıran müəyyən bəyanatlar və NATO-nun da bugün bu regiona müdaxilə etmə bu cür cəhdləri heç də regionda sülhə xidmət etməyən bir addımlardır. Ondan görə də Azərbaycan maksimum dərəcədə çalışır ki, istənilən beynəlxalq platformalarda xarici müdaxilələri neytrallaşdırsın və dəfələrlə də qeyd etdiyimiz kimi istənilən bir, istər bizim sərhədlərimizin delimitasiya və demarkasiyası, istər sülhə gedən yolda biz Ermənistanla iki tərəfli münasibətlərin, iki tərəfli danışıqlar aparmasında daha çox maraqlıyıq. Baxmayaraq ki, Azərbaycan həm Amerika, həm Avropa İttifaqı, həm Rusiya, həm Türkiyə, həm müxtəlif təklif olunan sülh müqaviləsi müzakirəlini hər zaman alqışlayıb. Lakin bunların arxasında hansı siyasətin həyata keçirilməsini biz artıq, Azərbaycan ictimaiyyəti də artıq yaxşı başa düşür. Orada bir ifadə işlədir Sultan bəy ki, Ermənistan-NATO əməkdaşlığı və burada beynəlxalq təhlükəsizlik ilə bağlı danışıqlar aparılıb. Yəni bu əməkdaşlıq deyəndə nə nəzərdə tutulur? Yəni NATO-dan Ermənistana hansı tərəfdən bir əməkdaşlıq gələcək və beynəlxalq təhlükəsizlik deyəndə təhlükə hansı ölkədən gələcək ki, NATO Ermənistana belə bir mövzuda dəstək olacaq? Mən onu qeyd edim ki, Azərbaycan və Ermənistan da daxil olmaqla biz artıq uzun illərdir ki, NATO ilə əməkdaşlıq proqramlarında iştirak edirik aktiv olaraq və beynəlxalq təhlükəsizlik dedikdə bugün regionda və bir qədər regiondan kənarda baş verən bugün müharibə şəraitində ümumi təhlükəsizliyə xidmət edə biləcək addımlardan danışırıq. Mən heç də düşünmürəm ki, NATO-nun bugün Ermənistanla birbaşa olaraq beynəlxalq təhlükəsizlik məsələlərini müzakirə etməsi hər hansı bir qaydada NATO-nun bizim regionda Ermənistana dəstəyi kimi səsləndirilə bilər. Çünki NATO həm Azərbaycanla sıx əlaqədədir, həm Ermənistanla və bugün bu cür qurumların
müstəqil olmayan Ermənistan vasitəsilə bu cür əməkdaşlıq siyasəti mən sizə yenə də qeyd etmək istərdim. Bizim regionda öz geosiyasi maraqlarına xidmət edən Rusiya ilə münaqişədə, bu qarşı durmada öz gücünü göstərmək üçün atılan addımlardır. Çünki artıq bizim regionda Azərbaycanla Ermənistan arasındakı müharibə başa çatıb, Azərbaycan artıq bugün bütün regiona sübut edib ki, Azərbaycanın xarici siyasəti aydındır. Biz ancaq sülhə və inkişafa istiqamətlənmişik. Lakin bu cür qüvvələrin hədəf olaraq deyirsiniz ki, Rusiyadır. Yəni burada Azərbaycan əsas hədəf olaraq götürülmür. İnanmıram ki, NATO-nun bugün hər hansı bir bizim münaqişəyə keçmişdə mövcud olmuş və bugün sülhə gedən yolda hər hansı bir mənfi müdaxiləsi gözlənilə bilər. Çünki bugün sadəcə bugün Rusiyanın güclənən rolu, xüsusilə güclənən maraqları və digər regional ölkələrin maraqları əlbəttə həm Qərbi, həm NATO-nu bu regionda öz mövqeyini qorumaqdan ötürü bu cür müəyyən adımdan atmasına məcbur edir. Müdaxilə deyirsiniz, ümumiyyətcə region Azərbaycan-Ermənistan münasibətlərinə bugün bir informasiya çıxdı. Əməkdaşlarımızdan xahiş edəcəm, həmin kadrları da təqdim etsin. İran üzərindən Ermənistan ərazisinə bir silah daşınır. İstərdim o informasiyanı da elə bir daha xatırladım. Elə bu məsələ üzərindən də davam edək. İrandan Ermənistana yük avtomobil kərvanının hərəkəti qeyd alınıb. Həmin kadrlar da hazırda ekrandadır. Elə təqdim edirik həm tamaşaçılarımıza, həm də sizə. Bu 17 yanvar tarixində baş tutub və saat 17:50 radələrində təxminən olub və İran İslam Respublikasının Culfa qəsəbəsi ərazisindən 2 ədəd Hino markalı avtomaşının hərəkəti qeyd alınıb və onların üzərində brezentlə örtülmüş bir naməlum yüklər görünür. Həmin kadrlardan da təxminən saat 19:55-20:15 radələrində həmin avtomobil karvanı Murduz sərhəd keçid məntəqəsindən Ermənistan Respublikasının Agara gömrük keçid məntəqəsində saat 21:17-21:31 radələrində isə Mehridən Leqvaz qəsəbəsi istiqamətində hərəkət edib. Həmin kadrlarda da görürsünüz, daşınma maraqlıdır ki, qaranlıqda aparılıb və yükün özü də üzəri örtülüb. Az öncə də qeyd etdim ki, açıq-aşkar gizlədilmək üçün brezentlə bağlanılıb və onun hərbi məqsəd daşıdığı təbii ki, burada şübhə doğurmur. Yəni, burada silahın daşınmağı da şübhə doğurmur. İndi burada bir sıra detallar var, Sultan bəy. Kadrları təqdim edirik. Silah adı ilə daşınır Ermənistana. Yaxşı, burada həmin silah tədarükçüləri gündəmə gəlir. Yəni, bir çox variantlar var. Hansı variantlar ola bilər? İlkin olaraq başlayaq, daimi olaraq Ermənistan silahlandıran Rusiyadan. Bəli, Rusiya açıq aydın bugün Ermənistan tərəfdən də bildirilir. Hətta müharibə getdiyi dövrdə, müharibədən öncə Rusiya ilə Ermənistan arasında bağlanmış silah tədarükü müqavilələrinin hətta əksər böyük bir hissəsi icra olunmayıb və bugün Ermənistan uzun müddətdir ki, Rusiyanı buna görə tənqid edir və rəsmi olaraq da bildirilir ki, Rusiyadan müəyyən bir partiyalarla silah tədarükü həyata keçirilir. Yəni, bu iki ölkə arasındakı qarşılıqlı münasibətlər əsasında həyata keçirilən bir işlərdir və düşünürəm ki, Rusiya istər müharibədən öncə, istər müharibə zamanı Ermənistana silah tədarükü ilə dəstək göstərməsini gizlətmirdi. Lakin burada ən qorxulu hal ondan ibarətdir ki, bugün açıq aydın, bilirsiniz ki, Hindistan tərəfindən də İran üzərindən Ermənistanın silahlandırılması istiqamətində hallar çox olub və bu, bugün bizi narahat edən məsələdir. Çünki Hindistanın bu regionda marağı nədən ibarətdir? Hindistan nə üçün bu adımları atır və ən qorxulusu isə əlbəttə bugün bir sıra hətta sülhə, demokratiyaya xidmət göstərən və biz dəfələrlə bunu qeyd etmişik ki, BMT-nin Təhlükəsizlik Şurasının daimi nümayəndəsi olan Fransa kimi böyük Avropa ölkələri və illərlə Minsk qrupunda həmsədr olmuş ölkələr bugün açıq aydın Azərbaycanın süverenliyi və ərazi bütövlüyünə qarşı çıxış edərək Ermənistanı nəinki silahlandırmaq, bunu rəsmi olaraq dəstəkləyirlər həm qanunverici orqan, həm hökumət səviyyəsində, eyni zamanda birbaşa olaraq onları müharibəyə çağırırlar. Sövq edirlər. Bu variantlar çərçivəsində Rusiyadan danışdıq, düzdür qeyd etdik. Amma nəzərə alsaq ki, Sultan bəy, hazırda elə dünənki Rusiya Xarici İşlər Nazirinin Sergey Lavrovun da çıxışı olsun və elə onun müavininin də bir çıxışı var idi ki, Azərbaycan-Ermənistan danışıqlarında Rusiya bir tərəfdaş kimi çıxış etmək istəyir və dəstəkləyir. Bunu deyən bir ölkənin ardınca Ermənistanla müqavilə imzalayıb silah göndərməsi bəs yaxşı nə dərəcə doğrudur? Bəli, birinci cənab Lavrovun dünən çıxışında maraqlı bir məqam da var idi ki, cənab Lavrov açıq aydın qeyd etdi ki, artıq bir müntəzəm şəkildə 2020-ci il 10 noyabr üç tərəfli bəyanatın müddəalarını pozan
tərəf artıq görünür. Yəni bununla açıq aydın bildirmişdir ki, Ermənistan tərəfi məhz 2020-ci ilin noyabrın 10-undan bu günə qədər davamlı olaraq bütün razılaşmaları pozan bir tərəfdir. Yəni Rusiyanın bunu bildirməsi bir Ermənistana bir mesaj idi. Lakin əlbəttə yenə də qeyd etmək istərdim, istər 30 illik işğalımız dövründə, istər müharibə dövründə ən böyük keçmişdə mövcud olan münaqişənin həllində gücü olan, arzusu olan, rolu olan Rusiyanın fəaliyyətinə baxmayaraq, buna zidd olaraq Ermənistanın silahlanmasını demək olar ki 100% Rusiya keçirirdi. Bu bizim üçün bir yenilik və təəccüblü bir fakt deyil. Çünki Rusiya hər zaman Ermənistanın güya regionda balansı təmin etməkdən ötürü silahla təmin olunmasında iştirak edir və bu gün də əlbəttə biz hətta adicə bir müharibədən sonra biz Xan kəndində olan qeyri-qanuni silahlı qüvvələrin Rusiya tərəfindən silahlanması faktlarını da görürdük və bu bizi baxmayaraq ki, hər zaman münaqişənin həll olunmasına çalışan Rusiyanın iki tərəfli bu cür siyasətini bizim üçün artıq belə bir normal hala çevrilib. Lakin mən düşünürəm ki, bu cür qeyri-qanuni deyəndə ki, bu cür əyri yollarla silahlanmanın arxasında bugün Rusiyadan savayı regiondan kənar olan başqa qüvvələr daha çox. Bugün Hindistandır və bugün Fransa açıq aydın rəsmi olaraq bildirilir və Fransanın Azərbaycana qarşı qəbul etdiyi qətnamədə iştirak edən hökumət nümayəndələri və parlament üzvlərinin iştirakı ilə keçirilən müzakirələrdə birbaşa olaraq hökumətə çağırış var ki, Ermənistanı silahlandıraq. Yəni, bu faktlar onu göstərir ki, artıq bunlar hər hansı bir gizli yollarla deyil, açıq aydın olaraq. Fransa o ölkə ki, hansı ki, BMT-nin təhlükəsizlik şurasının daimi nümayəndəsidir. Belə, Almaniyadan da bir neçə gün bundan öncə Sultan Bey bir açıqlama gəlmişdi Almaniya parlamentindən ki, biz Azərbaycandan çox Ermənistana dəstək olmalıyıq. Nəzərə alsaq ki, Ermənistanın ərazi bütövlüyü təhlükəsizliyi baxımından. Yəni, sadəcə Fransa deyil, bir çox ölkələr var. Son bir informasiya var Sultan Bey, istərdim onu da diqqətinizə çatdırım, həm tamaşaçıların, həm də sizin, sonra müzakirəmizə yenə davam edərik. Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin yeni konstitusiyaya ehtiyacı olduğunu bildirib. Nazirlər Kabinetinin mətbuat xidməti bu barədə məlumat verib. Mənim, eləcə də bir sıra həmkarlarımın fikrincə və mən bu fikri ona görə bildirirəm ki, bu daha geniş müzakirə mövzusuna çevrilsin. Ermənistan Respublikasına konstitusiya dəyişiklikləri yox, yeni konstitusiya lazımdır deyə hökumət başçısı qeyd edib. Bildirib ki, dünyada dəyişikliklər baş verir və bu istər-istəməz Cənubi Qafqaz regionuna eləcə də Ermənistana təsir edəcək. Bu dəyişikliyə müxtəlif yollarla yanaşmaq olar, ancaq təkamülə münasibətimizin necə olmasına nasıl olmayaraq bu baş verir. Ona görə də bizim mövqeyimiz və yanaşmamız bu təkamülü dayandırmaqdan ibarət olmamalıdır. Bu özlüyündə məntiqsizdir, çünki təkamülü dayandırmaqla biz deqradasiyaya gedəcəyi, onu Ermənistanın dövlət maraqlarına uyğun idarə etməliyik deyə Nikol Paşinyanın son bir açıqlaması var. Elə bundan davam edək. Sultan bəy, nə dəyişdi də Ermənistan üçün Nikol Paşinyan belə bir açıqlama verib, yeni konstitusiya istəyir? Bugün özünüz də görürsünüz ki, Ermənistanın rəsmi səsləndirdiyi bəyanatlar və real olaraq həyata keçirdiyi xarici siyasət əksər hallarda bir-birinə ziddiyyət təşkil edir və bugün Paşinyan hər bir yollara əl ataraq həm öz hakimiyyətini qorumaq, həm də düşünürəm ki, ən azı bugün reallığı regionda anlayaraq öz milli maraqlarına xidmət edən xarici siyasət həyata keçirməyə çalışır və düşünürəm ki, bugün özü də yaxşı anlayır ki, bugün ölkənin bütün strukturunda dəyişiklik aparılması vacibdir. Çünki bugün artıq hakimiyyət və iqtidar hakimiyyət və insanlar arasında bir körpü dağılılmış vəziyyətdədir. Çünki ölkə artıq öz istiqamətində xarici siyasətinin hansı formada həyata keçirilməsini anlamır. Ona görə də bugün Paşinyanın yeni konstitusiyaya ehtiyacı olması, müəyyən dəyişikliklərin həyata keçirilməsi, mən düşünürəm ki, bu ən azı bugün regionda reallığı anlayaraq, bugün biz bayaq qeyd etdiyim kimi, hətta bugün bir sıra Avropa ölkələrində səslənən siyasət özü, səslənən bəyanatlar Ermənistanın özündə təəccüblə qarşılanır. Çünki Ermənistanda mən düşünürəm ki, artıq daha yaxşı anlayırlar ki, Ermənistanın özünə xidmət edəcək. Necə ki, onların spiker bu yaxınlarda qeyd etmişdir ki, Fransanın bu cür siyasəti görəsən bizə hansı köməkliyi göstərir. Yəni, artıq daha çox anlayırlar ki, milli maraqlara xidmət etməkdən ötürü bugün daha çox Azərbaycanın və regiona yaxın ölkələrin təklif etdiyi siyasəti həyata keçirmək lazımdır. Bu da
Ermənistanın bəli bütün sistemində yenilikləri tələb edir əlbəttə. Minnətdarıq sizə Sultan bəy, ətraflı şərhiniz üçün. Studiyamızın qonağı Milli Məclisin üzvü Sultan Məmmədov idi. Azərbaycan-Ermənistan münasibətlərindən, eyni zamanda Ermənistan tərəfdən gələn açıqlamalar və İran üzərindən Ermənistana silah daşınması onlarla bağlı bir qədər müzakirə apardıq qonağımızda.